27 May 2023 il. Xəbər verdiyimiz kimi Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat diversiya qrupu tərəfindən Azərbaycan dövlət sərhədinin pozulmasının qarşısı alınıb və 2 erməni hərbçi saxlanılıb. Ermənistan Müdafiə Nazirliyi də bununla bağlı məlumat yayıb. Məlumatda 2 hərbçi ilə əlaqənin kəsildiyi qeyd olunub. Qarşı tərəf təxribata don geyindirərək saxlanılanları döyüş mövqələrinə ərzaqla təmin edən hərbçilər kimi qələmə verib. Bu arada həmin hərbçilərin adları açıqlanıb, Baş Prokurorluq və Dövlət Sərhəd Xidməti Zəngilan istiqamətində törədilmiş təxribat diversiya əməli ilə bağlı məlumat yayıb. Bildirilir ki, Manirmalısı Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Zəngilan rayonunun Rəzdərə kənd ərazisindən keçən hissəsində Ermənistan Silahlı Qüvvələrinin təxribat diversiya qrupu tərəfindən Azərbaycan Dövlət Sərhədinin pozulmasının qarşısı alınıb, belə ki, sərhəd döyüş məntəqəsində xidmətdə olan hərbi qulluqçularımızın sayıqlığı nəticəsində təxribat diversiya qrupunun hərəkəti vaxtında aşkarlanaraq görülüb və nəticədə Ermənistan Silahlı Qüvvələrinin 2 hərbçisi saxlanılıb. Faktla bağlı Azərbaycan Baş Prokurorluğunun istintaq idarəsində aparılan araşdırma zamanı Ermənistan hərbi qulluqçuları Hovamikyan, Harut, Yuriki, Qazaryan, Karyan Aşoti və qeyrilərinin qabaqcadan əlbir olan bir qrup şəxs qismində birləşib 26 may 2023-cü il tarixdə saat 16 radələrində Azərbaycan mühafizə olunan dövlət sərhədini qanunsuz əldə edib özləri ilə daşıdıqları odlu silah və döyüş sursatları ilə birlikdə qanunsuz olaraq nəzarət buraxılış məntəqələrindən və gömrük sərhədindən, gömrük nəzarətindən kənar keçməklə Azərbaycanda ictimai təhlükəsizliyi pozmaq, əhaliyə arasında vahimə yaratmaq yaxud Azərbaycanın dövlət hakimiyyət orqanları tərəfindən Azərbaycanın ərazi bütövlüyü ziddinə qərar qəbul edilməsinə təsir göstərmək və milli düşmənçilik salmaq məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması üçün Zəngilan rayonu Rəzdərə kənd ərazisində yerləşən və dövlət sərhədini mühafizə edən dövlət sərhəd xidmətinin sərhəd qoşunlarının N saylı hərbi hissəsinin hərbi qulluqçularına odlu silahla atəşlər açmaqla onlara qarşı zor tətbiq edib terror aktı törədəcəkləri ilə hədələmələrinə əsaslı şübhələr müəyyən olunub və bir neçə maddə ilə cinayət işi başlanılıb. Toplanmış sübutlar əsasında Harut Hovamikyan və Karen Qazaryan şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. İstintaqın gedişatı və nəticəsi barədə ictimaiyyətə ətraflı məlumatın verilməsi təmin ediləcək.